Müsəlmanların mübarək ayı olan Ramazanda bütün İslami ölkələri əhalisinin əksər hissəsi oruç tutaraq mənəvi paklaşmaq üçün ruhi qıda alırlar. Ramazan ayı yeganə aydır ki, adı Qurani Kərimdə çəkilir. Bu da ona görədir ki, Qurani Kərim məhz bu ayda nazil olub. Orucluğun əsas məziyyəti olan pəhriz ibadətinin mahiyyəti insanın öz istəkləri və nəfsi ilə mübarizəsidir. Dünən də, bugün də, elə sabahda oruç tutmaq istəyən müsəlmanları bir sual düşündürüb, düşündürür və düşündürəcək. Hansı halda oruç ibadətindən imtina etmək olar? Xəstə insanlar, səfərdə olanlar, süd verən və hamilə qadınlar oruç tutmaya bilər. Öz səhhətinə ziyan verərək oruç tutmaq istəyənlər bilməlidir ki, nəinki savab, hətta günah etmiş olurlar. Ramazan ibadətlərinin savab və fəzilətlərindən danışan Hacı Şahin orucu batil edən amilləri də söylədi. Orucu yemək, içmək batil edir. Yəni yeyib içmək orucun batil olmasına gətirib çıxarır. Başı suya batırmaq. Burada diqqətli olmaq lazımdır ki, söhbət başın yuyulmasından getmir. Məhz hovuza və ya dənizə baş vurmaqla oruc batil ola bilər. Tozu udmaq, qatı tozu udmaq orucu batil edər. Allah, Peyğəmbər və imamların adından yalan danışmaq. Qəsdən yalan danışmaq orucu batil edər, özünü qusturmaq orucu batil edər, imalə etmək orucu batil edər və cinsi məsələlər orucun batil olmasına gətirib çıxar. Həm söhbətimiz insanların iftar və imsak vaxtlarının doğru təyin etməsi üçün də məlumat verdi. Dan yeri sübh azanından şam azanına qədər oruc tutulmalıdır. Bunun da vaxtı, yəni sübh namazının vaxtı və şam azanının vaxtı, şam azanı günəşin qürub elədiyi vaxtı, sübh azanının vaxtı təxminən dan yeri sökülən bir anlayış var. O zaman da artıq oruca daxil olur və şam azanı, yəni günəş qürub elədiyi zaman şam azanı verildikdən sonra artıq orucunu aça bilir, iftar aça bilir. Bu ayda insan müəyyən bir nizamla bəsləndiyi üçün orqanizm bir ay istirahət edir. Oruç tutan zaman qidalanmaya diqqətli və düzgün yanaşmaq lazımdır. İmsak və iftarda yeyilən yeməklərə diqqət yetirməliyik. Əks halda səhv qidalanmaq, halsızlıq, yorğunluq, qan təzyiqinin düşməsi və mədə ağrısı kimi problemlər də nəticələnə bilər. Buna görə də oruç tutanlar mütləq həkim məsləhətinə əməl etməlidirlər. Oruç tutmazdan əvvəl hər bir insan bilməlidir ki, sağlamdır. Mədəsində, bağırsağında bir problemi yoxdur. Əgər mədə bağırsağında problemi varsa, həmin insanlarda elə orucluğun ilk günlərində problemləri arta bilər. Ramazanın yay aylarına təsadüf etməsi orucun müddətini nisbətən uzadır. Bundan başqa havaların isti keçməsi və oruc tutanların sağlamlığı və qidalanması ilə bağlı bəzi suallar doğurur. Səhər sübdən İnsan elə qidalanmalıdır ki, onun sutka ərzində suya olan tələbatı çox olmasın. Yəni duzlu, yəni imsak vaxtı deyəndə, yəni duzlu, qatı yeməklərdən, xörəklərdən, yağlı yeməklərdən kənar olmalıdır. Yaxşı olar ki, yaxşı olar yüngül yeməklərdən, duzsuz pendir, kəsmikdən istifadə eləsin, yumurta istifadə eləyə bilər, balla, yağ bunlardan istifadə eləyə bilər. Oruç tutularkən nəzərə alınmalıdır ki, səhər imsakdan sonra başlayan aclıq müddətində qanda şəkərin miqdarı düşməyə başlayır və orqanizmdə maddələr mübadiləsi ləng gedir. Əsasən imsakda süd, yağ, pendir, mürəbbə kimi günlük protein ehtiyacını ödəyəcək və qanda şəkərin miqdarını qaldıracaq qidalara üstünlük verilməlidir. İnsanın edilməməsi qan təzyiqinin, şəkərin aşağı düşməsinə səbəb ola bilər. Allah orucunuzu və dualarınızı qəbul etsin. Gülər Nəsibova, Nicat Etibar, Vizyon TV.